Hörmətli xanım sədir, hörmətli deputatlar, bilirəm ki, üçüncü oxunuşdur və heç bir dəyişiklik ola bilməz. Amma mən demişdim ki, müəyyən adlar çəkmək istəyirəm, müəyyən məsələlər aydınlıq gətirmək istəyirəm və bunu etmək istəyirəm və bütün bu məsələlər də büdcəyə aiddir. Onun üçün də dünən prezidentin keçirdiyi müşavirədə səsləndirdiyi iradlar və çəkdiyi adlar həqiqətən ürəyimə su səpdi. Demişdim ki, adlar çəkəcəm və prezidentin dünənki çıxışından sonra bugün mən bunu sərbəst edə bilərəm. Axı neçə illərdir ki, bu məsələlər deyilirdi, nəticəsi isə yox idi. Artıq bir çox şey dəyişməlidir və vəzifəsini dürüst icra etməyənlər krestolarını bir zəhmət boşaltsınlar. Neft şirkətinin vəzifəsi neftdən qazanılan pulları xalqı rifahı üçün xərcləməkdir. Neft şirkətinin nə deputatları, nə də xalqın nümayəndələrini ağ və qaraya, dərliyə bölməyə ixtiyarı yoxdur. İmişlinin 10 kəndi qazlaşmayıb, cəmaat çıxıb yolu da bağlayır. Vecinə alan yox. Məgər 10 il ərzində 1-2 kəndi qazlaşdırmağı plana salmaq olmazdı. Onlar da amma sərf etmir, çünki bütün məsələlərə hesab və kitabla baxılır. Və bu hesab kitabın adı əyri yoldur, əyri işlər və ziqzaqlı korrupsiya piramidasıdır. Hörmətli Rövnəq müəllim heç telefonu qaldırmış. Nəticəsi isə artıq görünür ki, çox ağır olacaq. Amma Rövnəq müəllim bilsin ki, mən çıxışımın sərtliyini 70% azaltmışam və bunu bir sıra dostlarımın və həmkarlarımın xətrinə edirəm. Hörmətli deputatlar, Azərbaycan xalqı, hətta xeyli deputatlar, digər tez-tez səfər edən kəsim nəyə görə gedib başqa ölkələrə Gürcüstandan uçmalıdır? Vətəndaşlarımız Azərbaycan dövlətinin, yəni Azərbaycan xalqının pulu ilə alınan təyyarələrlə niyə uçmamalıdır? Nədir, nədir? Təyyarələr bahalıdır, təmizdir, yeyib içmək verirlər və s. Cahangir müəllim, bu xalq çirkli təyyarədə də uçar, evindən apardığı yeməkləri də yiyər, narahat kresloda da oturar. Güya 2-3 saat rahat kresloda otursa həyatı dəyişəcək, həyatı dəyişən sizlərsiniz. Dövlətin büdcəsi ilə özünüzə biznes qurmuşsunuz və dövlətin şirkətlərini də şəxsi firmanız kimi idarə edirsiniz. Bu, biabırçılıqdır. Dövlət şirkətləri dövlətin büdcəsini talamaq üçün növbəyə durur. Siz pul qazanıb kreditləri ödəməlisiniz, hələ dövlətə vergi də verməlisiniz. Qiymətlər göyün 7-ci qatında hər kəs də digər aviya şirkətlərlə uçur və elə hallar olub ki, siz təyyarədə 2-3 nəfərlə elə özünüz uçmuşsunuz. Kimin pulu ilə? Cavab verin. Mənim Azərsu və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti ilə, Milliqas İdarəsi ilə də bağlı fikirlərim var. Amma mən onu bugün səsləndirməyəcəm. Mənim bəzi məsələlərə aydınlaşmaq istəyirəm və artıq plenar iclaslarımızla qurtarır və mən bunu canlı yayımda etmək istəyirəm. Sağ olun, var olun.